Salam. Bugünləri mən sizə Juicer proqramı haqqında danışacağam. Bəzən lazım olur ki, qeyri-adi fontlardan və yaxud da ki, 3D hərflər yazmaq. Bunun üçün əlbəttə müxtəlif proqramlar, CorelDRAW, Photoshop, 3D Max. Lakin bu proqramın üstünlüyü, görün baxın, istənilən növ hazır fontlar var. Düzdür, bunu redaktə eləmək olur. Ama Word kimi işlemiyor. Yani bunu export edildiğinde yalnız PNG, JPEG, şekil formatında ya da saxlanır. Ona göre kabarcadan gerek seçersiniz. Demeli, en çok hoşuma gelen şriftlerden biri Chili Paper. Düzü bu programın ustanovkası böyle şey değil. Kompütere yazacaksınızsa, hardisi kompüterinizde 30 GB boş yer olsa daha yaxşıdır. Çünkü bu program tekçe fontlardan yok. Musiqi, hazır animasiyalar, hazır After Effects üçün futajları var. İstənilən bir fontu seçək. İndi görək daha çox maraqlı gələninə gələ bilərik. Hətta ki, yaydır. Pivə rəqamları daha çox gedir. Hətta ki, bunu seçək. Bu şrifti. Və bu ilə biz nəsə yazmaq istəyik. Maraqlı düzdür. Düzdür, Photoshop'ta da bunu edə bilərsiniz, amma belə bir effekti almağa qədər müəyyən müddət alacaq sizə. Və seçirəm. Sağ düyməni sıxıram. Add item to bus. Avtomatik burada görürsünüz, əmələ gəldi. Seçirəm, settings-ı sıxıram. Gördüyünüz kimi bu yazını götürürəm. İçdə house yazıram. Buyurun, hazırdır demək var ki. İndi belə bir variant da var. Məsəl üçün, əgər sizə lazımdırsa, belə deyək, Azərbaycan dilində yazmaq. Tək ki, bu ə hərfi böyük problem yaradır. Qeyd edirik. Rotationlar. Buyurun, hazır. Sanıram buna OK edə də bilərik. Və Render Selected. Buyurun. Hazırdır. Özü avtomatik göstərir ki, açmaq lazımdır yoxsa. Buyurun, PNG formatda yata saxlamışdım. Yazım hazır. Şəklin keyfiyyəti 300 dpi idi. Gördüyünüz kimi çox maraqlı font yarandı. Əlbəttə ki, Photoshop'da bunu redaktə edə bilərsiniz. Gələn dərslərdə bu proqram haqqında danışacağım. Çünki bunun pluginləri də var. Yəni xoşunuza gələcək.